Rusiya çox millətli bir ölkədir. Onun daxilində onlarla millət yaşayır və bu millətlərin hər birisinin özünə aid olan dövlətçilik tarixi var. Ona görə də Rusiyanın Azərbaycandan niyə qorxduğunu anlamaq üçün Rusiyanın federativ dövlət və bu dövlətlərin hansı millətə aid olduğunu xatırlamaq lazımdır. Rusiyanın daxilində 22 respublika var. Həmin respublikaların içində 12-si birbaşa Türk dövlətidir. Digərlərinin daxilində isə Türk dilli xalqlar yaşayır. Rusiyanın verdiyi rəsmi açıqlamalara görə Rusiyada 11 milyona yaxın Türk dilli əhali var. Qeyri-rəsmi olaraq isə bu rəqəm 30 milyona yaxındır. Həmçinin onu da əlavə etmək lazımdır ki, 15 postsovet ölkəsindən 5-i Türk dövlətidir. Yəni Rusiyanın özü üçün çizdiyi Avrasiya bölgəsində Türk dilli dövlətlər böyük qüvvəyə malikdir. Azərbaycan Türk dilli postsovet ölkələri arasında hələ 20-ci əsrin əvvəllərindən türkçülük ideologiyasını ən çox inkişaf etdirən və yayan ölkədir. Türkçülüyün demək olar ki, bir çox ideoloqları Azərbaycan türklərinə aiddir. Rusiya üçün milliyyətçilik həmişə qorxulu bir amil olub. Çünki Rusiyanın daxilində yaranacaq milliyyətçi dalğa Rusiya dövlətçiliyinə birbaşa zərbədir və Rusiyanın federasiya olaraq dağılmasına gətirib çıxara bilər. Azərbaycan türk dövlətləri arasında milli oyanışa ən çox sahib olan ölkə kimi Rusiya üçün nəzarətdə saxlanılmalı ölkələr siyahısına daxildir. Azərbaycanın münaqişəli problemlərinin həll etməsi, iqtisadi olaraq dirçəlməsi, əhalisinin intellektual səviyyəsinin artması Rusiya üçün böyük problemdir. Bu amillər yerinə yetirildiyi anda Azərbaycan digər türk dilli dövlətlər və Rusiyanın daxilində olan respublikalar üçün nümunəyə çevriləcək. Bu nümunə həmin türk dilli xalqların yeni etiraz dalğasını yarada bilər. Çünki istənilən inkişaf etmiş ölkənin özündən asılı olmayaraq birinci addımı öz uğur ideyasını digər ölkələrə ixrac etməkdir. Bu baş verdiyi halda isə Rusiya öz nüfuzunu itirməli olur. Çünki postsovet məkanında Rusiya bütün xalqlara yaşamaq üçün uğurlu və fürsətli dövlət kimi təqdim edilib. Postsovet məkanının əhalisi pul qazanmaq üçün həmişə Rusiyaya üz tutub. Rusiyanın həm ideoloji, həm iqtisadi uğurunu adlayacaq ölkə Rusiya üçün böyük təhlükə mənbəyidir. Bu təhlükəli uğurun daxilində milliyyətçilik anlayışları yarananda Rusiya imperializmi məğlubiyyətə uğraya bilər. Ona görə də Azərbaycan Rusiya üçün həmişə qorxulu və nəzarətdə saxlanmalı olan ölkədir. Xəbərlərimizin telefonunuza gəlməsini istəyirsinizsə, açıqlamadakı linkdən Monitor Bakının YouTube kanalına və Telegram kanalına abunə olun.